أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Esselamu aleykum və rəhmətullahi və bərəkatuh. Hər vaxtınız xeyirli olsun, əziz dəyərli izləyicilər, əziz dəyərli möminlər. Bu günləri də qaldığımız yerdən zamanın imamı mövzusuna davam edirik və ötən mövzumuzda qeyb barəsində danışmışdıq. Dedik ki, qeyb barəsində, yəni qeybin mütləq sahibi Allah Təaladır. Peyğəmbərlər, övliyalar, imamlar, onların hər biri Allahın izni ilə qeybdən, yəni məlumatlar əldə edirdilər. Əlbəttə ki də Allahın izni ilə. Bu günlər isə inşallah ki, ümumi qeyb dövrü barəsində danışacağıq və bir də bir suala cavab axtaracağıq ki, zülm zührun əlamətidir, yoxsa səbəbi? Çox maraqlı sualdır. Belə deyim də, bu sual hardan formalaşdı? İlkin olaraq onu qeyd edeyim. Biz həmişə deyirik ki, yer üzü zülm, sistəm, ədalətsizlik ilə dolduğu bir zamanda İmam Zaman Ağa Əcəlallah Fərəcəhu Şərif zühur edər. Zühur edər. Və bəs buradan bəziləri, belə deyək də, bir nəticə çıxarda bilər ki, zülm zührun nə idir? Səbəbidir. Amma bu belə deyil. İnşallah ki, irəliləyən dəqiqələrdə buna da aydınlıq gətirəcəyik. Ümumilikdə İmam Zaman Ağa Əcəlallah Fərəcəhu Şərifin qeyb dövrü iki hissəyə bölünür. Qeybəti suğra, qeybəti kübra. Qeybəti suğra, yəni kiçik qeyb dövrü, qeybəti kübra, yəni kübra adından, belə deyəcək, kübra sözündən böyük qeyb dövrü. Nədir qeybət-i suğra, nədir qeybət-i kübra? Qeybət-i suğra Hicrətin 260-cı ilində belə deyək, başlamış, ta 329-cu ilinə qədər davam etmişdir, 69 il və İmam Həsən Əskəri əleyhissalamın, yəni 11-ci imamımızın vəfatından sonra artıq bu qeyb dövrü başladı İmam Zaman Ağa üçün. Və qeyd edək ki, onda İmam Zaman Ağa Əcəlallah Fərəcəhu Şərifin 5 yaşı var idi. Və bu dövrlərdə də, əlbəttə biz ötən mövzularda da qeyd etmişik ki, qeyb o demək deyil ki, ağa bu dünyada deyil. Əsla belə bir şey fikirləşməyək. Ağa bu dünyadadır və insanlarla kiçik qeyb dövründə də əlaqə saxlayardı. İndi deyəcəksiniz ki, bəs yaxşı, əlaqə saxlayırdısa, bunun nəyi qeyb oldu? Əlbəttə ki də naiblər vasitəsilə. Və o naiblərin adları da Osman ibn Səid Əmri, onun oğlu Muhammed ibn Osman Səid Əmri, üçüncüsü Hüseyn ibn Ruh Nobəxti və dördüncüsü Əli ibn Muhammed Səmuri. Və artıq sıra gəldi, çıxdı Əli ibn Muhammed Səmuriyə ki, bu zaman İmam Zaman Ağa Əcəlallah Fərəcəhu Şərif artıq o naib idi də onsuz da və onun ömrünə sayılı günlər qalmışdı. İmam Zaman Ağa Əcəlallah Fərəcəhu Şərif ona bir məktub yazdı. Söylədi ki, sənin ömrünə artıq çox, belə deyək, qısa günlər qalıb. Hətta desə 6 gün qalmışdı. Nəsə axırı, yəni çox qısa günlər qalıb və sən özündən sonra kimisə varis təyin eləmə naiblik üçün. Yəni kimsə daha mənim sözlərimi cəmiyyətə çatdıramayacaq. Bunun üçün bir şəxs təyin etmə. Artıq səndən sonra mənim böyük qeyb dövrüm başlayır. Və Allahın izni ilə, ancaq Allahın izni ilə bitəcək. Artıq o dövrdən etibarən, yəni Hicrətin 329-cu ilindən etibarən artıq ağanın böyük qeyb dövrü başladı. Böyük qeyb dövrü başladı. Yenə deyirəm, qeyb o demək deyil ki, ağa bu dünyada yaşamır. Bəli, bu dünyada yaşayır. Sadəcə, necə ki Yusif peyğəmbəri qardaşları görürdü və tanımırdı, eləcə də biz ağanı görürük, ancaq tanımırıq.
Bəli, indi gəldik əsas mətləbə. Müqəddiməni danışdıqdan sonra zülm səbəbdir yoxsa əlamət? Bunun üçün ilkin olaraq baxmaq lazımdır. Zülm özü nədir? Zülmə tərif versək deyərik ki, insanın özünün və yaxud da ki, daha doğrusu insanın özünün və yaxud da ki, başqasının haqqını pozmasına deyərlər ki, zülm. Aydındır? Buna deyərlər zülm. Ən böyük zülm də Qurani-Kərimdə Loğman surəsi 13-cü ayədə Loğmanın sözləridir. Öz övladına nəsihət verir. Allah Təala onu Quranda belə deyək qeyd edir. İndi bəziləri deyəcək ki, yəni Loğman var da, indi belə bir iddialar var ki, Loğmanın peyğəmbər olub olmaması ilə bağlı idi. Bu başqa bir məsələdir. Əlbəttə ki, o peyğəmbər olsaydı, necə ki, digər peyğəmbərlər barəsində, qövmünün hidayəti barəsində qeydlər var idi. O barədə qeydlər yoxdur Loğman barəsində. Sadəcə öz övladına nəsihət edir. Və Loğman öz övladına belə buyurur. Deyir: "Oğlum, heç nəyi Allaha şərik qoşma. Çünki Allaha şərik qoşmaq böyük zülmdür." Yəni çox böyük bir zülmdür. Böyük zülmdür. Niyə görə böyük zülmdür? Daha doğrusu kimə tərəf zülmdür? Allaha zülmdür? Əsla. Biz nə Allaha xeyir verə bilərik, nə ziyan verə bilərik. Bu aydın bir, belə deyək də, əqli bir düşüncədir ki, bir insan Allaha ziyan vura bilər? Xeyr. Allaha xeyir verə bilərsən? Xeyr. Bəs zülm kimə zülmdür? Elə özümüzə zülmdür. Sən ki Allaha şərik qoşacaqsan, sən ki aləmi vurmusan bir-birinə, Allahı da tanımırsan, onda nə olacaq? Avtomatik özün özünə zülm etmiş olacaqsan. Nə qədər daha günahların qapısını özün üçün açdın. Allaha şirk qoşdun deyə özün üçün daha günahların qapısını açdın belə. Nəfsani istəklər bir tərəfdən, orada belə deyək də, insanın nəfsində olan rəzalətlər bir tərəfdən yıxacaq həmin insanı. Bu belə. Bəs yaxşı. Zühur ərəfəsində hansı zülmlər var? Yəni zülm tək şirkdir? Yox. Zülm tək şirk deyil. Siyasi zülmlər, nə bilim iqtisadi zülmlər, çoxdur zülmlər, əxlaqi zülmlər. Çoxdur, həddindən artıq çoxdur. Yəni say qurtarmır. O qədər zülmlər var ki, o zühur ərəfəsində. Hədisdə var ki, yer üzü zülm və sitəm, ədalətsizlik ilə dolduğu bir zamanda ağa zühur edəcək. Qaim zühur edəcək. Önəmli bir məsələdir. Bizə adi gələ bilər, indi bizə gəlir ki, söz kimidir də. Yer üzü zülmlə dolduğu bir zaman. Ona görə bəziləri deyir də, zülm, yəni ki, zülm var, bəs niyə ağa zühur etmir? Bir düşünmüşük, ümumiyyətlə ağanın zühur etməməyində bizim nə qədər təsirimiz var ya yox? Cəmiyyət hələm hazırdırmı? Ümumiyyətlə zülm səbəbdir yoxsa əlamət? Əgər bir insan ki, zülmün səbəb yoxsa əlamət olduğunu anlasa, daha doğrusu səbəb yox, əlamət olduğunu anlasa, onda nə olacaq? Başa düşəcək ki, daha o bəzi suallar var da, ağa niyə zühur etmir? Onu daha sən anlayacaqsan. Niyə? Bax indi mən sizə deyirəm. Zühura bir də fəlsəfi cəhətdən baxmaq mümkündür. Zühur nədir? Ərəbcə zahir olmaq, yəni aşkara çıxmaq. Aşkar olur bir insan. Zühur edir, yəni aşkar olur. Qeybdə idi, zühur etdi, aşkar oldu. Yaxşı. Qurani-Kərimdə zührun fəlsəfəsi barəsində Tövbə surəsinin 33-cü ayəsində Əzzəllahımız buyurur: "Müşriklərin xoşuna gəlməsə də onu, yəni İslamı bütün dinlərdə üstün və qalib etmək üçün öz peyğəmbərini doğru yol və haqq dinlə göndərən odur." Burada zührun məqsədi və bir sıra hədəflərini qeyd edə bilərik ki, birincisi budur ki, belə deyək ki, ilk budur ki, elə ilahi hikmət. Çünki biz digərlərinə əsas hədəf ilahi hikmətdir. Əsas səbəb ilahi hikmətdir. Niyə? Niyə ilahi hikmətdir? Ötən səfərdə biz hədisdə də bunu qeyd etdik. İnşallah ki, ötən mövzuya da baxarsınız. Orada da qeyd eləmişik də onu. Daha artıq onu danışmayaq. Yəni zührun səbəbi ilahi hikmətdir.
Zülm səbəb deyil. Bəs zülm səbəb deyilsə, əlamət deyilmi? Bayaq dedik ki, bəli, əlamət. Niyə əlamətdir? Birincisi baxaq səbəb nədir, əlamət nədir? Səbəb bir şeyin baş verməsi üçün, yəni bir hadisənin baş verməsi üçün qüvvə rolunu oynayan hadisə. Yəqin ki, izah eləyə bildim. Tutaq ki, torpağın daxilinə toxum atmasam, xurma toxumunu atmasam, orada xurma ağacı çıxmaz. Mən atdım deyə o xurma ağacı çıxdı. Yaxşı? Bu səbəb, bir hadisə səbəb oldu, daha doğrusu bu hadisə səbəb oldu nəyə? Ağacın çıxmağına. Səbəb budur. Bir də var əlamət. Əlamət nədir? Bir hadisənin baş verməsi üçün, belə deyək də, bir hadisənin baş verməsini əvvəlcədən müəyyən, belə deyək də, yaxınlaşdığını bildirən nişanə. Qısaca buna deyirik ki, əlamət. Əlamət. Misal üçün, qara bulud yaxınlaşır. Yaxınlaşırsa nə baş verir? Hə, yağış yağa bilər. Nə oldu? Qara bulud yağış yağmağının, yağışın yağmasının əlaməti oldu. Bəs niyə görə zülm səbəb deyil, əlamət? İki cür, belə deyək də, bir mətləblə izah etmək olar. Birincisi budur ki, əgər zülm səbəb olsaydı, zühur hər dövrdə baş verərdi. Nə qədər zülmlər var? Fironun zülmü, Nəmrudun zülmü, nə qədər zülmlər vardı. Onda görə zühur həmişə baş verərdi. Deməli aydın olur ki, zülm səbəb deyil. Zülm səbəb deyil. Bəs zülm nəyə görə var? Zülm insanların ehtiyaclı olduğunu dərk etmələri üçün var. Tutaq ki, xoş gün güzəran yaşayırıq. Başa düşəcəyik ümumiyyətlə ki, imama necə ehtiyaclı olduğumuzu dərk eləyəcəyik. Necə? O zülmlər, o ədalətsizliklər çoxaldıqca insan anlayır ki, ilahi qanunlara ehtiyac var. Vallah hələm də mən sosial mediada görürəm, insanlar var ki, nə bilim, bir-birlərinə qarşı zülmlər eləyirlər. Nə bilim, nə qədər həm sözdə zülm, həm əməldə zülm eləyirlər. Günü-gündən o zülmlər çoxalır. Əxlaqi zülm, hər cürə zülm var ha, hər cürə zülm var və çoxalır da. Yəni zülm nə üçündür? İnsan dərk eləsin ki, mənim kiməyə ehtiyacım. Mənim ehtiyacım var, amma kiməyə ehtiyacım var? Daha doğrusu ümumiyyətlə mənim ehtiyacım varmı? Zülm gəlir neyniyir? Onu öyrədir ki, sənin ehtiyacın var ilahi qanunlara, Allahın qanunlarına. Yəni o ki, səhər axşam yatırsan, heç qanunları da fikirləşmirsən. 5 günlük dünyada deyib yatırıq. O zülmlər, o ədalətsizliklər insana ehtiyaclı olduğun başa salır. Və Qurani-Kərimdə Qəsəs surəsinin 5-ci ayəsində Əziz Allahımız buyurur: Biz isə istəyirdik ki, o yerdə zəif düşüb əzilənlərə mərhəmət göstərək, onları öndə gedənlər və varislər edək. Yaxşı. Ayət bir dənə nöqtə var. Həqiqətən. Deyir ki, biz isə istəyirdik ki. Yəni səbəb biz istədik deyə. Allah istədi deyə. Yəni oradakı o ki, onlara zəif düşüb əzilənləri, yəni onlara zülmün göstərilməsi səbəb deyil. Əlamətdir. Yəni onun heç bir səbəblə əlaqəsi yoxdur. Sadəcə Allah iradə etdi deyə bitdi. Qurtardı. Allahın iradə etməsidir səbəb. İlahi hikmətdir səbəb. Və qeyd edək ki, zührun da əsas səbəbi ilahi hikmət, əlaməti də, yəni zülm də onun əlamətlərindən biridir. Nə qədər ki, əlamətlər var, əlbəttə ki də zührun əlamətlərindən biri də elə zülmdür. Və bunu da qeyd edək ki, zührun özü də qiyamətin əlamətidir. Yəni zühr baş verəndə biz bilirik ki, qiyamətə doğru daha az bir vaxt qalır. Aydındır yəqin ki fikrim. Və
İnşallah ki çalışdıq öz bacardığımız qədər, izah eləməyə. Allah hər birinizi müvəffəq etsin inşallah. Allah hər birinizi İmam Zaman yolundan ayrı salmasın. Allah ağanın da zührünü tezləşdirsin və bizi bu yoldan ayrı salmasın. Allah hər birinizi Quran və Əhl-Beytlə məşhur etsin inşallah. Və siz də bizi dua eləyin ki, yəni bu mövzunu, eee, düzdür, mövzu çox genişdir, hər tərəfli yanaşmaq olar mövzuya və nə qədər də kitablar yazılır. Bu adicə bir nümunədir ki, mövzu nə qədər genişdir, İmam Zaman mövzusu nə qədər genişdir. Sadəcə biz çalışırıq ki, müəyyən qədər insanlarda təəssüratların yaradılması, müəyyən qədər fikrin yaradılmasına çalışırıq və hətta İmam Sadiq ağadan da əleyhissalamdan da hədis var ki, Qaimin dövründə yaşasaydım ömrümü onun xidmətində keçirdərdim və inşallah da hər birimizdə, yəni elə bir dövrdə yaşayırıq ki, həm nemətdir, həm də ki, çətin bir dövrdür. Hə, nemətdir, çünki əlimizdə bir fürsətdir ki, Qaimin yolunda çalışaq, xidmət eləyək. Hərəmiz necə bacarırıqsa elə. Sağ olun, salamat qalın. Təşəkkürlərimi bildirirəm hər birinizə. Gələn, buraxılışlarda görüşərik inşallah ki və, çalışdığım qədər də mövzuları danışmağa, izah eləməyə çalışıram. Siz də mənə dua eləyin ki, gözəl şəkildə izah eləyə bilim. Təşəkkürlərimi bildirirəm.